Salam dostlar, bugün Kubernetesdə versiya idarə etməsi mövzusundan danışacağıq. Bu dərs deməli Kubernetes tez-tez yenilənir, versiyalar tez-tez dəyişir. Bu versiyalar nə deməkdir, onları necə izləməliyik, bunu birlikdə başa düşəcəyik, öyrənəcəyik. Deməli keçək, başlayaq. Semantik versiya major, minor və patch versiyasıdır. XY Z formatına görə formatlanır bu. Deməli, major əsas platforma yeniləmələrdir. Yəni, əsas yeniləmə budur. İkinci, yeni funksiyalar və dəyişikliklər varsa belə bu dəyişilir. Patch versiyası isə kiçik düzəlişlər üçün kiçik düzəliş versiyasıdır, belə deyək. Deməli, major versiya çox böyük dəyişiklikləri göstərir. Minor versiya yeni funksiyalar və dəyişiklikləri, patch isə xırda düzəlişləri və səhvləri və yaxud da security ilə bağlı nəsə yaranmış boşluqları düzəldir. Belə deyə bilərik. Məsəl üçün, bunu Android-də görmüsünüz. Məsələn, Android olsun, iOS olsun, fərqi yoxdur. Məsələn, yeniləmə gəlir 14 məsəl üçün 2.1 belə bir yeniləmə gəlib. Burada 14 əsas versiyadır, yəni major versiyadır. İkinci isə bu 2 olan minor versiyadır. Axırıncı bir isə patch versiyadır. Yəni Kubernetesdə də bu eyni format olur. Məntiq olur, daha doğrusunu desək. Kubernetesdə isə bu əsas versiya 1 olaraq qalıb. Hələ ki, elə köklü dəyişikliklər olunmayıb ki, bu artsın, 2 olsun və ya 3 olsun. Elə bir köklü dəyişikliklər olmayıb. Əsas dəyişikliklər bu minor versiyada olub. Patch isə o minor versiyanın içərisindəki düzəlişləri göstərir. Yəni, onun içindəki düzəlişlərdir bu patch versiyası. Deməli, minor versiyalar hər 4 aydan bir yeni buraxılış və ya 12 aylıq dəstək olur. Kubernetes dünyasında minor versiya çox tez-tez çıxır. Təxminən 4 aydan bir yeni minor versiya buraxılır. Yəni, bu o deməkdir ki, ildə orta hesabla 3 yeni Kubernetes versiyası görürük. Məsələn, 1.19-dan sonra 1.20 və ən axırıncısı 1.21 və s. Bu intervalda Kubernetes komandası yeni funksiyalar əlavə edir. Köhnə funksiyaları təkmilləşdirir və bəzən də köhnə xüsusiyyətləri istifadədən çıxarır. Hər versiyanın yalnız 12 ay dəstəklənməsi məsələsinə gəlsək, Kubernetesin rəsmi siyasətinə görə hər bir minor versiya çıxış tarixindən etibarən təxminən 12 ay ərzində dəstək alır. Yəni, versiya buraxıldıqdan sonra 1 il ərzində ona patch düzəlişləri gələcək. Problemlər və təhlükəsizlik boşluqları bağlanacaq. 12 ay tamam olanda isə həmin versiya üçün daha yeni düzəliş yayımlanmayacaq və rəsmi dəstək bitəcək. Bu da o deməkdir ki, ən gecə 1 il siz Kubernetes versiyasını yeniləməlisiniz ki, dəstəkdən kənarda qalmayasınız. Əks halda 12 ay keçmiş versiyada qalsanız, artıq o versiya üçün kritik təhlükəsizlik yeniləmələri çıxmayacaq. Real həyatdan misal versək, təsəvvür edin, telefonunuzun əməliyyat sistemi ancaq 1 il yeniləndi, sonra dayandırıldı. Növbəti il artıq telefonunuzda vacib təhlükəsizlik yeniləmələri gəlmir. Bu hal Kubernetes üçün də keçərlidir. Köhnə versiyada qalsanız, sisteminiz sizin risk altında ola bilər və imkanlardan da geri qala bilərsiniz, hansı ki, o yenilənib. Əvvəlki ənənəvi IT dünyasında bizə illərlə eyni sistemi işlədirdik. Yeniləmələr nadir hallarda olurdu. Məsələn, bəzi serverlər proqramları 5-10 il dəstək alırdı, amma cloud native dünyasında, native deyək, dünyasında xüsusən Kubernetes ekosistemində işlər çox sürətlənir. Dəyişikliklər qısa müddətdə gəldiyi üçün dəstək dövrü cəmi 1 ilə enib. Bu ilk baxışda bizə əlavə iş
kimi görünsə də tez-tez yeniləmək lazım gəlir deyə. Yəni əslində sistemimizin daim təzə və təhlükəsiz qalması üçün belə olmalıdır. Okay. Bunları demişəm. Deməli, patch yeniləmələri. Kubernetes komandası hər ay patch versiyaları buraxır. Yəni hal-hazırda istifadə etdiyiniz minor versiya boyunca demək olar ki, hər ay 3-cü rəqəm, yəni bu 3-cü rəqəm patch versiyası bir vahid artır. Məsələn, siz Kubernetesi 1.20'də istifadə edirsinizsə, bu ay 1.20.5-dən 1.20.6-ya keçə bilər. Növbəti ay 1.20.7 ola bilər. Patch yeniləmələri adətən xırda səhvləri aradan qaldırır, təhlükəsizlik boşluqları düzəldilir, geriyə uyğun yeni funksiya əlavə etməz. Sistem stabillik üçün vacibdir. Patch versiyaları niyə vacibdir? Çünki böyük sistemlərdə hər zaman hansısa yeni aşkarlanan problem və ya təhlükəsizlik riski olur. Hər ay çıxan patchlarda bu problemlər tez bir zamanda həll edilir. Buna elə telefonunuzda ayrı təhlükəsizlik yeniləmələri nə bənzədə bilərsiniz. Məsələn, Android telefonunda hər ay security update gəlir ki, məlum olan boşluqları yamayıb telefonu qorusun. Əgər bu cür düzəlişləri quraşdırmasanız, cihazınız risk altında qala bilər. Eyni ilə Kubernetes klasteriniz də müntəzəm olaraq bu kiçik patch yeniləmələrini güncəlləməlisiniz. Bir də baxacaqsınız ki, sisteminiz çoxdan həll olunmuş və bir səhv qalıb ya aradan qaldırılmış bir açıq qaba ya da sizin klasterinizdə mövcuddur. Yəni patch versiyaları kiçik görünsə də onları tətbiq etmək çox vacibdir. Yəni bunun kiçik olduğuna baxmayın. Bu yeniləmələr adətən sistemi sındırmır. Geriyə uyğun yeni funksiya əlavə etmir. Sadəcə mövcud versiyanı düzəldir. Mövcud versiyadakı məsələn boşluğu, problemi düzəldir. Ona görə çalışın ki, imkan olduqca hər ayın patch yeniləmələri sisteminizə tətbiq edəsiniz. Əlbəttə, real həyatda bəzən hamını dərhal yeniləmək mümkün olmur. Amma heç olmasa kritik təhlükəsizlik yeniləmələrini olanda laqeyd qalmayasınız buna. Versiyaları deməli versiyaları izləmək və müntəzəm yenilənmək nə üçün vacibdir? Bəlkə də düşünə bilərsiniz ki, niyə bu qədər versiyanı izləmək lazımdır, elə qalsın, işləsin. Deməli, təcrübədə Kubernetes kimi platformanı idarə edirsinizsə, versiyaları izləmək və müntəzəm yeniləmək çox önəmlidir. Məsələn, niyə yeniləmək lazımdır bunları? Təhlükəsizlik səbəbindən. Yəni, köhnəlmiş versiyada kritik bu bir boşluq ola bilər. Yeni versiyaya keçməzsəniz, klasteriniz hücumçulara açıq qala bilər. Məsələn, yamaq varkən cırıq paltarda gəzilməz. Yəni, əgər düzəltmək imkanı varsa, niyə köhnə problemi versiyada qalasınız? İkinci, stabillik və xətaların düzəldilməsi. Yəni, yeni patch və minor versiyada çoxlu səhvlər düzəldilir. Sisteminizin stabil işləməsi üçün bu yeniliklərdən tək şəkildə geri qalmamalısınız. Yeni imkanlar. Hər yeni minor versiyada Kubernetesdə xüsusiyyətlər gətirir. Əgər köhnə versiyada erişib qalsanız, məsələn, bulud aləminin xüsusiyyətlərini qaçırmış, təzə xüsusiyyətlərini qaçırmış olacaqsınız. Məsələn, Kubernetesin yeni versiyasında işinizi asanlaşdıracaq bəzi avtomatlaşdırma gəlibsə, köhnə versiyada onu ala bilməyəcəksiniz. Bir də dəstək var, rəsmi dəstək. Dediyimiz kimi 12 aydan sonra versiyanızın dəstəyi bitir.
Bu o deməkdir ki, problem yaşasanız rəsmi forumlarda, Slack-da və e, və s. ilk sual bu olacaq ki, hansı versiyadasınız? İndi birazdan göstərəcəm o saytları, repoları sizə. Köhnə versiyadasınızsa əgər sizə deyə bilərlər ki, əvvəlcə yenilə, sonra baxaq. Yəni heç kəs köhnə versiya üçün əlavə zaman ayırmaq istəmir. Çünki artıq o versiya aktuallığını itirib. Sonra əsas deməli ona görə də mütləq versiya yeniləmələrini planlayın. Xüsusən də istehsalat, yəni production mühit dediyimiz Kubernetes klasteriniz varsa, hər il ən azı bir dəfə minor versiyaya keçid etməyi planlaşdırın. Üstəlik aradakı patch yeniləmələrini boşlamayın. Bu işləri əvvəlcədən planlasanız, keçidlər də o qədər də, yəni belə deyək, ağır olmayacaq. Məsəl üçün 1 il ərzində 3 minor versiya çıxar, siz 2 dənə atlayıb üçüncüyə birbaşa keçməyin ki, böyük sıçrayış olmasın. Mütəmadi keçid etsəniz hər dəfə az dəyişikliklə rahat yenilənəcək sisteminiz. Deməli, əsas məlumatlar, əsas resurslar buradadır. Okay. Deməli, Kubernetes üçün haqqında bu məlumatı hardan almaq olar sualına cavab versək, versiyaları izləmək, ümumiyyətlə yeniliklərdən xəbərdar olmaq üçün mütləq şəkildə doğru resurslara yiyələnməlisiniz. Rəsmi Kubernetesin saytı kubernetes.io var. Kubernetesin rəsmi web sayfasıdır. Burada sənədləşmə, yəni documentation bölməsində Kubernetes'ə bağlı hər şeyi tapa bilərsiniz. Yeni versiyalar, dəyişiklik qeydləri, quraşdırma qaydaları və hamısı orada var. Bu sayt sizin yəni ən böyük köməkçiniz ola bilər. O köməkçinizdir. Yeni başlayırsınızsa Pilos'da hər hansı bir sualınız yaranarsa buradakı rəsmi sənədlər sizə kömək olacaq. Kubernetesin sonra GitHub reposu var. Kubernetes açıq mənbə open source dediyimiz layihədir və bütün kodu GitHub'da yerləşir. Xüsusilə bu repozitoriya nəzər sala bilərsiniz. Bu repozitoriyada kodun özü, buraxılışlar və issues deyilən problemlər siyahısı var. Yəni, düzdür ki, yeni başlayan üçün başqa kodlara baxmaq biraz qarışıq ola bilər, amma zamanla inkişaf etdikcə burada məsələn release bölməsindən versiyaların qeydiyyatını oxuya yaxud qarşılaşdığınız hər hansı bir problemi artıq bildirib-bildirməməyini yoxlaya bilərsiniz. Sonra cncf.io var. Kubernetes Cloud Native Computing Foundation adlı qurum nəzdində inkişaf etdirilir. CNCF saytında Kubernetes'də daxil olmaqla bir çox Cloud Native layihələr haqqında məlumat ala bilərsiniz. Orada tez-tez verilən suallar var ki, layihələrin siyasətində bloglar və xəbərlər olur. CNCF ekosistemin böyük şəklini görmək, digər əlaqələr texnologiyalarını kəşf etmək üçün yaxşı mənbədir. Sonra Slack var. Slack icma kanalları var. Kubernetes'in çox güclü bir icması var bildiyimiz kimi. Dünyanın dörd bir yanında mütəxəssislər Kubernetes Slack adlı qrupda bir araya gəlir, sual-cavab edirlər, müzakirələr aparırlar. Qısa desək, IT mütəxəssislərindən çox istifadə etdiyi bir chat platformasıdır. IT mütəxəssislərinin. Siz slack.k8.io vasitəsilə Kubernetes'in rəsmi Slack workspace-nə qoşula bilərsiniz. Orada müxtəlif kanallar var. Məsələn, General, Beginners, DevOps. Suallarınızı verib tez cavab ala bilərsiniz. Bundan əlavə CNCF-də Slack-i və forumları olur. İnsan resurslarına qoşulmaq sizə həm yeni bilik qazandırar, həm də problem yaşadığınızda tək qalmamanıza kömək edər. O deməli.
Kubernetes versiyaları ilə bağlı hər hansı bir təcrübəniz varsa bizimlə bölüşməyinizi istəyərdim. Gələcəkdə dərslərimizdə daha maraqlı mövzulara toxunacağıq. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videoda görüşənədək.